Salam SPS komandası, xoş gördük yanımızı. Orxan Gülməndə baxın, benim vəziyyət yaxşı deyil. Xəbəriz oldu ki, yəqin ki, kristallı külək dağıdırdı. Bu da küləyin nəticəsi. Öz uşaqlarımız supervizor edər. 3 dənə də cəmi könüllümüz var. Biz bu 3 nəfərlə məcburuq ki, bugünkü yarışları yola verək. Çox xahiş edirik, kimisə köməyə göndərməyə şansı varsa bizə köməyə göndərsin. Çünki doğrudan vəziyyət yaxşı deyil. Biz də vaxtında gəlib Olimpiya stadionuna kömək eləmişdik. Siz adam çoxdur. Amma biz yenə də dayanmırıq. Biz yenə də öz gücümüzü göstərəcəyik. 3 nəfər olmurla 1 nəfər gəlsin. Fərq eləmir. SPS, SPS-dir. Hozlar, hozlardır. Ona görə də biz özümüzü sındırmırıq başqaları kimi. Adam az olsa da bizim səsimiz çox uzadan gələcək. Şəhərdən getdiyi o hozları başlayaq.